ile saat 00:00'dan itibaren Dağlı Qarabağ münaqişəsi zonasında ateşin ve bütün hərbi əməliyyatların tam dayandırılması elan olunur. Bundan sonra tərəflər adlandırılacaq. Azərbaycan Respublikası ve Ermənistan Respublikası hazırda tutduqları mövqelerde kalacaklar. Yani aydın məsələdir ki, indi ordumuz bugün... Sabahınız xeyirli olsun. Həqiqətən də Azərbaycan tarixinin ən möhtəşəm sabahıdır. Bugün qələbə səhəridir, dəyərli kanalımız izləyicilər. Bugün Azərbaycan xalqının qələbəsinin günüdür. Gündə 10 mindən çox yoluzma olub, 10463 yoluzma olub İranda. Eyni zamanda deməli digər ölkələrə baxarkən qardaş Türkiyədə 85 nəfər dünyasında işi koronavirusdan sonra